Deyir, 3 Exnikokun başçı hissəsində olan sormacların sayı bərabərdir. Exnikokda nə qədər sormac var idi? 4. 3-ü vurduq 4-ə. 12. İndi biz bunlar arasında sayı 12 olanı tapmalıyıq. Bir göl qurbağasında barmaq sayı 18-dir. Arxalar 5-5, önlər 4-4, cəmi 18 keçdik. İnsanın qabırğa sayı 12-dir. 24 qabırğa var, keçdik. 2 timsahda olan ürək kameralarının sayı, timsah 4 kameralı ürəkdir. 2 dəfə 4, 8 keçdik. Yaxınla və göyərçinin çiyin qurşağı sümüklərini sayı. Yaxınla da 6 sümük var çiyin qurşağında, göyərçində 6 var. 6 üstə gəl 6, 12 cavabımız oldu. D variantı. 27-də verilmiş qıda zəncirində 2-ci və 3-cü dərəcəli konsumentləri birləşdirən ən sistematik kateqoriya hansıdır? Konsumentlər. Deməli, bu 1-ci dərəcəli konsumentimizdir bizim çərçivə. Bu 2-ci dərəcəli qurbağa və 3-cü dərəcəli də ilandır. 2-ci, 3-cü dərəcəli, yəni qurbağa ilə ilanı soruşur. Birləşdirən ən kiçik sistematik kateqoriya. Bunlar aiddirlər, biri sudaqurda yaşayanlar sinfi, biri isə sürünənlər sinfidir. Sinifdən yuxarıda nə olmalı idi? Tip olmalı idi. Amma xordallar tipidirlər. Amma hər ikisi xordalların kəllələr yarım tipinə aiddir. Cavablarımız arasında yarım tipdə olduğu üçün A variantı kəllələr yarım tipini götürürük. 28 ağız boşluğunda müəyyən edilməyən qıcığı seçin. Ağız boşluğunda həm də dərid olduğu üçün dəridə olan bütün qıcıqları qəbul edə bilir. Amma qoxu burun vasitəsilə qəbul edildiyi üçün qoxu olmayacaq, B variantı. 29-cu sualdayıq. Səhifəni bir balaca sürüşdürüm. 15 saat işıqlı olan bir gün ərzində 3 kvadrat metr yarpaq sayəsində neçə litr oksigen əmələ gəlirlər? Deməli, biz bu saatı, sahəni biliriksə, nəyi müəyyən edə bilirik? Nə qədər üzüm maddi alındığını, yəni nə qədər glukoza alındığını müəyyən edə bilirik. 15-i vururuq 3-ə. Tapırıq ki, 45 qram glukoza sintez olur. Və daha sonra fotosintezin düsturunda yerinə qoyuruq. Deməli, burada da fotosintez düsturunda görürük ki, əgər deməli, glukoza sintez olunan zaman, bir molekul glukoza sintez olunması zamanı, eyni zamanda 6 molekulda su və 6 molekul oksigen ayrılmış olur. Yəni, karbon qazı və su reaksiyaya girirlər. Bu zaman həm bir molekul glukoza alınmış olur, eyni zamanda da 6 molekulda oksigen xaric olunmuş olur bu fotosintezin yekun tənliyində. Glukozanı sadəcə bunun son hissələrini yazaq. C6, H12 və O6 şəklində glukozanı yazırıq. Üstə gəlirik də 6 mol oksigen. 1 molu 180. Bizdə isə var 45. Qazların isə litr olaraq 22 tam 10-da 4 litrdir. Neçə moldur? 6 mol. 6-nı da qabağına yazırıq. 6 vurulsun 22 tam 10-da 4. İndi biz axtarırıq ki, 180-də 6 vur 22 tam 10-da 4 litr oksigen əmələ gəlir. Bəs 45 qram olanda nə qədər əmələ gəlirdi? X-i çıxartmaq üçün yenə tənəssüb quracaq. Burada nə etməliyik? 45-i vurmalıyıq 6-ya, 10-u da vurmalıyıq 22, 10-u da 4-ə, bölməliyik 180-ə. Bunlar ixtisar gedir, burada 4 qalır. Hər ikisi 2 ixtisar gedir, burada 2 qalır. Burada 3 qalır, bu da 2 ixtisar gedir, qalır 11 tam 10-da 2. Burada da 3 hələ də var. 11 tam 10-da 2-ni də vururuq 3-ə, olur 33 tam 10-da 6, yəni C variantı. 33, 10-da 6 litr. Belə. 30-cu sualda deyir ki, bizə hansı qurdun inkişaf dövrü və yayılması geohelmintlərə aiddir? Geohelmint nə idi? Mütləq müəyyən bir dövrdə torpaqla təmasda olmalı idi ki, bunlara da deməli, insan asqaridini, anklistomanı öyrənirdik. Oldu cavabımız. İnsan asqaridi B variantı. 31-ci sual, enli yarpaqlı meşənin neçə yarısında triploid xromosom dəsinə malik hüceyrəsi olan bitkilərə rast gəlinir. Enli yarpaq meşə adətən 5 yarısı ibarət olaraq öyrənirik.